18-ci sual. Cismin kordan zaman qrafiki paraboladır. Şəkildə verilmişdir. Sürətin modulları müqayisə etmək lazımdır. Siz diqqətli fikirlərsizsə, burada parabolanın təpə nöqtəsi x-in üzərində deyil, yəni başlanğıc sürət 0-dan fərqlidir. Parabola qol aşağı olduğu üçün təcil mənfidir. Aydın ki, bu bərabər yavaşan hərəkətdir. Bərabər yavaşan hərəkətdə məlumdur ki, sürət getdikcə kiçilir. Ona görə də düzgün cavab B variantı olacaqdır. Yani doğrudan da sürat geldikçe küçüldüğünden V1 V2'den V2 ise V3'ten büyük olmalıdır. Doğru cevap B varyantı.